Amerikalı senator, keçmiş general John McCain Türkiyənin ABŞ-dakı səfirinin ölkədən qovulmasının təklifi ilə çıxış edib. İstipresin bildirdiyinə görə bu barədə ABŞ mətbuatı məlumat yayıb. Amerika telekanallarının xəbərində qeyd olunur ki, John McCain Vaşinqtonda Türkiyə səfirliyi yaxınlığında baş verən davaya görə belə tələblə çıxış edib. Halbuki Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanın mühafizəçiləri öz vəzifələrini yerinə yetirərək səfirliyi aqressiv erməni və PKK tərəfdarlarının hücumlarından qoruyub. Sual olunur ki, bu hadisə ABŞ prezidenti Donald Trumpın mühafizəçilərinin başına gəlsəydi onlar nə edərdilər? Sadəcə bir kənarda durub etirazçıların səfirliyin binasını necə dağıtdığını mı seyr edərdilər? Xatırladaq ki, Mayın 15-də Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan Vaşinqtona səfər edərkən erməni lobbisi və PKK terror təşkilatının tərəfdarları etiraz aksiyası keçiriblər. Məlum olub ki, xüsusi hazırlanmış aksiyanın əsas təşkilatlarından biri ABŞ-da fəaliyyət göstərən erməni lobbisidir. Aksiya zamanı Türkiyə səfirliyinə hücum etmək istəyən aqressiv erməni və PKK tərəfdarları Erdoğanın mühafizəçiləri tərəfindən uzaqlaşdırılıb. ABŞ polisi isə Erdoğanın mühafizəçilərinə dəyənəklə müdaxilə edib.